Müessin girişini geçsek o logo düşen yere. Hı? Logo düşen yere geçsek bir. Hal-hazırda canlı yayındasınız. Özünüzü təqdim edərdiniz. Mən Amit Hacıyev, Karib Sevdanın qəzetindən məkdaşı, araşdırmaçı, jurnalist. Bugünlərim Azərbaycanda, bax təhsilə zərbə və təhsildə rüşvətin ayaq açıb yerməsi, ona şərait yaradan şəxslər, demək olar ki, onların biri ən başlıcası haqqında sizə danışacaq. Bax, hal-hazırda yanında olduğum Azərbaycan Bakı Biznes və Kooperasiya Kollecidir. Bu boyda kollecdə bir nəfər yoxdur ki, çıxsın bizim sualımıza cavab versin. Naxçıvanda, Ordubad şəhərində yaşayan bir tələbə Naxçıvandan bura gəlib, bax bu kolleci bitirib, 8 aydır diplomunu ala bilmir. Müəyyən variantlarla ondan pul alırlar, üst-üstə 1500 manat pulunu alıblar. Nə həmən tələbənin diplomunu verirlər, nə də ki pulunu qaytarırlar. Haradadır? İlhamə xanım haradadır? Niyə cavab vermir çıxıb? Pulu alan kimlərdir və onların vəzifəsi? Namik müəllim, kafedranın müdürü, Namik müəllim, rektor. Üzr istəyirəm, dekan. Dekan Namik müəllim pulu alıb qaçıb Türkiyədə tələbənin pulu ilə, məzlumun pulu ilə kef çəkir. Adın da qoyub ki, xəstəxanada. Nə tər xəstəxanadasan, sən bir kəlməyə cavab verə bilmirsən sən. Ha? Bu nə rüsvayçılıqdır? Mən burdan üzümü tuturam Emin müəllimə, Emin Əmrullayevə. Xahiş edirəm, siz gözəl ziyalısınız, savadlı şəxsiniz. Amma bu təhsil naziri vəzifəsi sizdir deyil. Xahiş edirəm, gedin. Bu xalqın içində niyə bir abur olursunuz, qardaş? Siz ala bilmirsiniz də, İlhamə xanım kimi şəxslərin qarşısını ala bilmirsiniz. Ala bilmirsiniz də, bir ölkəni məhv eləmək üçün. Birinci onun təhsilini məhv eləmək lazımdır. Bəli, bu təhsilində məhvi məsələ bu təhsil ocağından başlayır. Niyə çıxıb? Deyir ki, hamısı deyir məzuniyyətdəyik biz. Bu boyda təhsil ocağını yersiz qoyub deyir, hamımız məzuniyyətdəyik. Hamımız məzuniyyətdəyik deyir. Ayıbdır, valla ayıbdır. Bir jurnalistə çıxıb cavab verə bilmirlər, sıravi bir jurnalistə. Siz buradan bir universitetin əməkdaşı ilə, müəllimi ilə danışdınız və o qeyd etdi ki, gəlir. Bəli, kollecin əməkdaşı Sevda müəllimə, mənə zəng eləyib, gözlə gəlləm. Sonra mənə deyir ki, mən vaksinasiya dayam, mən çıxa bilməyəcəm, mən də məzuniyyətdəyəm. Bir Azərbaycan müəllimi bu qədər adi bir yalanı danışa bilirsə, o müəllim adı o Azərbaycan müəlliminə haram olsun. Haram olsun o müəllimə. Bu müəllim adı o qədər uca bir addır ki, siz özünüz, öz adınıza, öz nəslinizə hörmət eləmişsinizsə, heç olmasa adınıza hörmət eləyin də. Müəllim adına hörmət elə də qardaş. Sən müəllimsən, sən necə bir yalan danışa bilərsən? O ayaqdanlandır bizi, bax bu Kooperasiya Kollecinin qarşısında bizi gözlətdirirlər. Amma çox təəssüf olsun ki axırda bizə zəng eləyir ki, bilirsiniz niyə qaçıb gizlənirlər bunlar? Çünki hamısı günahkardırlar. Çünki onların, bax bu kameranın qarşısında danışmağa dilləri yoxdur. Ona görə də qaçıb gizlənirlər. Ümumilikdə nə qədər rüşvət alıblar tələbədən? 1500 manat, 2500. Tələbə mənə Naxçıvandan zəng eləyir, xahiş eləyir, anam xəstədir, atam xəstədir. Mənim Amit müəllim, diplomum olmasa işə qəbul ola bilmək. Niyə süründürürsünüz, niyə? Tələbədən bax, pulu hansı əsasına alırlar ki, bu pulu bizə ver, qarşılığında nəyə həll edəcək? Dövlətimiz, qardaş, güzəşd elədi dövlət imtihanlarına. Dedi ki, yəni, biraz pandemiya ilə əlaqədar olaraq tələbələr iştirak eləyə bilmədi. Güya bu dövlət imtihanıdır, sonra nə bilim, güya bunun bəzi kəsirləri var. Ona görə bundan 2500 manat pul istəyiblər. Bu da yalvarıb, yapışıb, adam tapıb, oradan, burdan 1500 manata yendirib. Sən bir, belə deyək də, bir dekan olaraq, bir vəzifəli bir şəxs olaraq, bir şöbə müdür olaraq sən, necə sən öz şərəfən, ləyaqətən sığdırırsan tələbədən pul almağı? Almamışsan, bax gəlmişəm, bax bu Kooperasiya Kolleci, bu da mən. Çıx bax bu kameraların qarşısına, bax hamının içində deyirəm, çıx. Bu günlərim, qardaş, iş günüdür. Heç kəs yoxdur burada. Hamısı qaçıb gizlənir. Niyə? Çünki hamısının əli rüşvətə batır. Çünki hamısının əli çirkaba batır. Mən burada bir müəllim tutub mənə deyir ki, elə deyir, əgər sən deyir, bilənsənsə, get, gömrükdə qarşısını al bunun, get, qardaş. Gömrükə də sən hazırlayırsan kadrı, universitetə də, həkimi də sən hazırlayırsan, professordur. Məsələnin kökü təhsil ocağındadır. Sən əgər burada rüşvət oyunu qurmuşsansa,
Sən əgər burada rüşvət oyunu oynayırsansa, mən gedib sənin yetişdirdiyin kadra nə deyə bilərəm? Bir dənə bunların ancaq çıxış yolu bildikləri bir məsələ var. Mühafizəçi. Mühafizəçini göndərirlər ki, get qapını bağla, get onlarla dalaş, get sən işdən çıxarsalar da döy onları, söy onları, onları qapıdan çıxar. Ancaq bunların gücü mühafizəyə çatır. Ancaq heç birisi yaxınlaşıb bir kəlmə açıqlama verir. Əgər sən 1500 manatı almamsansə Namiq müəllim, telefona cavab ver. Yazdığın mesajlara cavab ver. Sizi axtarıram bir jurnalist olaraq, bir necə deyim, qanunsuzluğun arxasından düşən, ölkədə dövlət siyasətinin aparıcı şəxslərinə öz informasiyalarımla dəstək olan bir şəxs kimi mən sizə deyirəm ki, çıx, mənə cavab ver. Görüm, sən nəyə görə, nə əsasından sən hər hansı bir tələbədən Qarabağda döyüşən, ondan sonra canın bu vətən üçün verən kasıbın balasından sən nəyə görə pul istəyirsən? Tələbə üniversitesi hansı tarixdə bitirib? Bu 2021 yoxsa keçən il? Tələbə keçən il bitirib, qardaş. Bu kollecdir, universitet deyil. Bakı Biznes və Kooperasiya kolleci. Bu kollecin tələbəsinin diplomunu vermirlər. Belə hallar yüzlərləndir. Belə hal, mən buradan üzümü tuturam təhsil nazirliyinə. Emin Əmrullayeva, Emin müəllim, mən yenə də sizə deyirəm buradan. Savadınız var, bilirəm. Yəni, ancaq bu idarə etmə, bu idarəçilik sizlik deyil. Siz hər gün orada oturduğunuz hər dəqiqə ölkə başçısının etimadına xəyanət edirsiniz. Bacarmırsınız siz bu işi. Əgər bacarırsınızsa, alın İlhamə xanımın qarşısını. Alın da onun qarşısını. Rüşvət yuvasına çevirib təhsil ocağını, alın da onun qarşısını. Dövlətin standartları var, dövlətin qoyduğu məbləğ var, ödənir, qəbz alınır ələ. Çöldən çölə siz niyə pul alırsınız? Niyə pul alırsınız? Niyə sadə vətəndaşdan pul alırsınız? Nədir səbəb? Sizə verilən maaş sizi qani eləmirmi? Sizə hansı şərait yaradılmır? Niyə alırsınız da, niyə tələbənin pulunu alırsınız? Pul almaq bir yana. Hətta süründürürlər, pulunu alırlar, əllərindən də bir iş gəlmir. Mən fikirləşirdim ki, şəxsən bu günə kimi Azərbaycanda Emin Əmrullayev gələndən sonra, yəni Emin müəllimdən sonra mən fikirləşirdim ki, Azərbaycanda təhsildə əsaslı bir dönüş olacaq. Heç bir dönüş yoxdur, heç bir irəliləyiş yoxdur. Emin müəllim, mən sizə üzümü tuturam və sizdən xahiş edirəm ki, tutduğunuz vəzifədən istifa verəsiniz. Çünki nə buranın rəhbəri, heç birisi, hara gedirəm, heç kəs nə təhsil nazirliyinə hörmət edir, nə dövlətçiliyə hörmət edir. Bəsdirin bu vətəndaşların başlaşdığınız oyun. Bəsdirin, siz hər ötən dəqiqə bu vətəndaşların, bu xalqın beynində nifaq toxumu düzərdirsiniz. Ona görə də siz layiq deyilsiniz tutduğunuz vəzifəyə. Kim müdafiə edir bu? İlhamə xanımı kim müdafiə edir? Amit müəllim, belə halların qarşısı alınmazsa Azərbaycanda təhsilin gələcəyini nə gözləyir? Belə halların qarşısı alınmazsa, Azərbaycanda təhsilin vəziyyəti çox ağır olacaq. Bu da ölkəmiz üçün çox böyük fəsadlara yol açacaq. Və bu fəsadların da hər birisi bizdən də yan keçməyəcək, dövlətimizdən də yan keçməyəcək, hər bir vətəndaşdan yan keçməyəcək.